için yaşadın, vətən için öldün sən. Vətənin torpağına karışıb ümmanına döndün sən. Vətən için ya... Ağlam anacan, oğlun ölməyib. Talihimiz her zaman qəlbimizdədir. Heç bir vaxt unutmarız bizler onları. Onlar bizim əbədi zihnimizdədir. Şehidler ölməzdir buyurub yaradan. Talih də o şanlı zirməyə qalxdı. Cəmi 25 yaş ömür yaşadı. Adını silinməz tarixə yazdı. Qəlbindəki vətən sevgisiylə düşmənə silinməz bir yara açdı. Son nəfəsində də başını əymədi. Düşmənin önündə məğrur dayandı. Səni unutmarız, əziz şəhidim. Adın hər saniyə dilimizdədir. Adın hər saniyə dilimizdədir. Cismin yanımızda olmasa belə ruhun hər zaman qəlbimizdədir. Qarabağ Azərbaycandır. Söylədin son nəfəsdə. Artıq xarı bülbülün oxumayır qəfəsdə. Yoluna qan tökdüyün Qarabağın azaddır. Bu millətin, bu xalqın sizlərə minnətdardır. Vətənin xilaskarı, qorxmaz igid talihim. Əl çatmaz zirvədəsən, ölməz şəhid talihim. Sizi unutmaz bu xalq, cənnətində rahat yad. Göstərdiyim igidlik nümunəsidir. Qorxmaz igid talihim, əl çatmaz zirvədəsən, ölməz şəhid talihim. Vətən için yaşadın, vətən için öldün sən. Vətənin torpağına qarışıb, ümmanına döndün sən. Sən vətən aşiqiydin, elə vətən oldun sən. Yenilməzdi, dönməzdi, qorxmaz igid talihim. Əl çatmaz zirvədəsən, ölməz şəhid talihim. Vətənin 30 illik yarasını 44 gündə sarıdın. Düşmənə ölüm deyib, silahına sarıldın. Bir an daha unutmadın, bir an daha unutmadın. Vətənə verdiğin andın, öz andından dönməyən. Öz andından dönməyən, qorxmaz igid şəhidin. Əl çatmaz zirvədəsən, ölməz şəhidin. Nümunə sən gənc nəsillərə yadigar qalıb bizə şəkillərin, ötən ayların, ötən günlərin sanki bir xəyaldır, yuxudur dayım. Qarı bülbül ayrı düşdü çəməndən, doymadır ev obadan vətəndən. Ötün yoxsan ancaq səndən təsəlli qaldı şəkillərin. Şəhidlər ölmür, onlar cənnətdədirlər. İmam Hüseyin ağamızı xidmətdədirlər. Çox insanlar maqam sünəsdətdədir. Tanrıdan öz müjdəsini aldı dayım. Qarabağlasın bölgəsində vətən müharibəsində. Sənin kimi oğlun sayəsində xalqımız öz zəfərini çaldı dayım. Yemədin heç kimin haqqını etibarını. İndi çəkirik sənin intizarını. Gəlib ziyarət edən də məzarını. Göz ağladı, ürək boşaldı dayım. Göz ağladı, ürək boşaldı dayım. Adını, şanını tarixə yazdı dayım. Yenilməz vətənin qəhrəman oğlu, döyüş meydanında aslana döndü. Yurdu azad etdi şəhadətinlə, Qarabağlasın bölgəsində qurbana döndü. Tanrı xeyməsini dumandan qurub, cənnətdə qonuşdu Peyğəmbər olub. Yanında Poladdan mübariz olub, talih bayraq olub, torpağa döndü. Vətən üçün yaranmışsan, ilahidən təzə aldırsan, şəhidliyə ocağı sənə müsləndirəsən, mən şəhidliyəm. Allah'a emanet olun.
Döyüş başlayarken vətən çalırdı. Hava qara buludlu, yağış yağırdı. Aləmlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri dönüb baxanda atamı gördüm. Arxamca soçan anamı gördüm. Yatarkən yuxumda balamı gördüm. Görmədim babasını igid şəhidlər. Düşməni məhv edib torpaq alanlar. Aldığı torpaqda canın qoyanlar. Ölərlə puskuda suzda alanlar. Yardılar puskunu igid şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı. Düşməni məhv edib, Qarabağ aldı. Şəhidlik zirvəsinə talih ucaldı. Ucaldı zirvəyə igid şəhidlər. Ucaldı zirvəyə igid şəhidlər. Ağa Yani düşün biraz. Minlərin son nəfəsiyəm. Bu gün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Keçsə də çox uzun zaman. Düşmənə dirədən aman. O ordunun mətkəsiyəm. Bu gün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruc. Məni bilənlərdən soruc. Cəsarətli o mərd durur. Kimsə tez unudulmuş. O hərbin xatirəsiyəm. Bu gün torpaqda yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın. Mən yetim qalan uşağın. Mən odu sönmüş ocağın. Mən namusu Qarabağın. Şah babamın nəvəsiyəm. Bu gün torpaqda yatan həmin şəhidin səsiyəm. Həmin şəhidin səsiyəm. Biz qaçırıqsa da onlar üstümüzə gəlir. Allah bizim ordumuza, devlətimizə güc versin. Güc versin ki, onların qabağında biz bu dəfə qaçmadık. Bütün tarix boyu onlar həmişə həvadarlarına güvənərək bizim milləti qırmışlar, soyqırım eləmişlər. Ancaq indi bizim vahid ordumuz var. Vahid rəhbərliyimiz var. Onlar bu dəfə bizə qalib gələ bilmədilər. 44 gün içində biz onları məhv elədik. Məhv elədik. Onların gözü qırdı. Onlar bu dəqiqə bunu həzm eləyə bilmirlər ki, biz niyə olduk? Thank you.
Thank you.
Mən başqaları da var. Nizami, burayı görünce Hay yanıma gel. Thank you.